Buyurun Xubxan müəllimə, buyurun söz sizə verilir. Mənim nəslimdən, qaynatamdan qalan bir kitabım var. O kitabın adı Juzin Magomedodur. O, Vaşinqtonda və Sankt-Peterburqda çap olunub. O kitab 1875-ci ildə çap olunub. Bu bizim evimizdə həmişə var, mənim qaynatamın kitabıdır. Ondan yoldaşıma qalıb, ondan da mən evdə onu saxlayıram. Ancaq bu oxumalı, köhnə rus hərfi ilə, o məkizləklarla yazılan kitabdır. Özdə bunu yəqin o kişi rəhmətlik oxuyub, altından xətlər də çəkilib. 150 yaşı var da kitab. Hə, kitabın 150 yaşı. 150 yaşı. Mövzusu nədir onun o kitabın? Nədən Juzin Magomedo. Juzin Magomedo. Məhəmmədin həyatı. Peyğəmbərin Hansı Məhəmmədin? Peyğəmbər. 1875-ci ilin kitabıdır. Sankt-Peterburqda nəşr olunub. Mən nə bilim, mənə veriblər, mən də saxlamışam. Müəllifi kimdir? Hə, Müəllif var. Perivoddur, perivod. Ver mən oxuyum. Перевод английского, ingilis dilindən. Mən bir sənə soruşdum. Mən də Lev Tolstoy haqqında bir yazı rast gəldi mənə. Oxudum. Orada yazılmışdı ki, Lev Tolstoyun bir də Məhəmməd Peyğəmbər haqqında əsəri olub. Düz deyirəm də, olmuşsa. Olub, onun imanı olublar çox o vaxt ki, qoymayıblar ki, birdən əgər bu tərcümə olunsa, yayılsa, bütün xristiyan aləmi İslamı qəbul edir. Mən belə bir şey oxumuşdum. Bu da ona uyğun gəlir. Bana da rəhmətli o vaxt deyərdi. Hər yaxşı var da. Qoymayıblar bir o vaxt. Qoymuyor. Allah can. Raqqaz da var. Raqqaz Yefron ensiklopediyası var. Hər şey bizdə var idi. Orada da yazılardı ki, Tolstoy qoymuyorlar. Ha, mən də oxumuşum. Çox sağ ol. Bu da həmən qədim məlumat gözəl məlumat. Çox sağ ol. Bunlarda Çok sağ ol, içinde çok yine sağ ol. kitaplar var evlerinde. Bunlar hamısı okuyanlardır. Şükran Ornet'in direktörü olur.